Salam izləyicilər. Bu videoda impuls, enerji, saxlanma qanunlarına aid, yəni enerjinin saxlanma qanunlarına aid ətraflı yazılı cavab tələb olunan tapşırıqların izahını verəcəm. Yenə də xatırladıram ki, bura qədər olan mövzuların hər birini zəhm paylaşmışam və qapalı sualların təkrar izahını paylaşmıram, çünki demək olar 2019-cu il toplusu ilə eynidir. İzah keçmədən əgər bu tip videoların sizə faydası varsa, Video-nu bəyənə bilərsiniz, kanala abunə olmaqdan unutmayın. Həmçinin bildirimləri açın ki, iç yüklənən videodan siz xəbərdar olasınız. İlk sualla başlayıram. Şaquli olaraq yuxarı atılmış cismin maksimal qalxma hündürlüyü 6 metrdir. Hansı hündürlükdə onun kinetik enerjisi potensial enerjisindən 2 dəfə böyük olar? Havanın müqaviməti nəzərə alınmır. Şaquli yuxarı atılmış cisim, yəni Hmax = 6 metr deyilsə, Bildiririk ki maksimal hündürlükdə kinetik bərabərdir 0-dır və y tam bərabərdir y potensiala. Bu da bərabərdir mg hmax. Qısaca tam enerjini yazsaq y tam bərabərdir 6mg. Hansı hündürlükdə kinetik enerji potensialdan 2 dəfə böyük olar deyir? Bunu şərt olaraq qeyd etməliyik ki y kinetik bərabərdir 2 y potensial. Enerji saxlanma qanunundan bilirik ki, E tam bərabərdir y kinetik üstəgəl y potensialdır. Burdan kinetikin yerinə 2y ye potensial qoysaq, alırıq ki, E tam bərabərdir 3y potensial. İndi düsturları yerinə yətsək, tamın yerinə yazıram 6 mj, potensialın yerinə 3 mj h. Kiçik tərəfdən mj-ləri ixtisar apardıq. Alırıq 3h = 6 h = 2 m. Deməli, 2 metr hündürlükdə kinetik enerji potensial enerjidan 2 dəfə çox olar. Bu sualın həllini yazarkən sözlə də həmsinin qeyd etməlisiniz ki, maksimal hündürlükdə burada mən yuxarıda qeyd elədiyimi, maksimal hündürlükdə kinetik enerji sıfır olduğuna görə tam enerji ilə potensial enerji bərabərdir. Sorun enerji yəni, enerjinin saxlanma qanununu yazdıq, yəni E tam bərabər tam mexaniki enerjinin E kinetik + E potensial. Buradan kinetikin yerinə 2E ye potensial qoyduq, çünki şərtdə deyir kinetik potensialdan 2 dəfə çoxdur. 2-ci sual. Qabarı bərabərdi 100 N/m, m bərabərdi 10 q və bərabərdi 2 m/s olduqda yayın maksimal sıxılmasını hesablayın. Burada enerjinin saxlanmasını nəzərə almalıyıq, yəni burdakı cismin kinetik enerjisi bu yə kinetik çevrilir yayın potensial enerjisinə Ona görə 2 enerji düsturunu bir-birinə bərabərləşdirmək lazımdır. Əvvəlcə sözlə yazırıq ki, cismin kinetik enerjisi cismin kinetik enerjisi yayın potensial enerjisinə çevrilir. dəyildir. Deməli burada əsas məsələ bir də şərt olaraq qeyd olunmalıdır ki, enerji itkisi nəzərə alınmır, çünki burada toqquşmada sürtünmə qüvvələri təsir göstərməyinə görə bu həmçinin havada ona müqavimət qüvvəsi təsir göstərinə görə mexaniki enerjinin bir hissəsi itirilməlidir. Biz ideal hal üçün baxırıq. İdeal hal üçün baxanda kinetik enerjinin düsturu mv kvadratı bölü 2 bərabərdir yayın potensial enerjisinə, yəni kx kvadratı bölü 2. İki tərəfi 2-yə vuranda bu ifadəni alırıq. MV kvadratı bərabərdir kx kvadratına. Yayın sıxılmasını istədiyinə görə x bərabərdir kök altda MV kvadratı bölünsün k. Köməkçiləri yerinə qoysaq. Kütləsi 10 qramdır. Kilograma çevirəndə 0.1 vurulsun. Sürət 2-dir. 2-nin kvadratı 4 bölünsün 100. Bu da bərabərdir kök altda 4 vurulsun 10 üstü -4. Çünki 2 dənə 0 deməli aşağıda var, ikisi də burdan gəlir, 100-dən ola görə 10 üstü -4 kökdən də çıxır. 2 vurax 10 üstü -2 metr, yəni 0.02 metr ya da 2 sm. Yenə qeyd edirəm, bu sual ideal hal üçün hesablanmış bir sualdır, yəni enerji itkisini nəzərə alınmır. Ona görə biz belə hesabladıq ki, yayın potensial enerjisi, üzr istəyirəm, cismin kinetik enerjisi yayın potensial enerjisinə çevrilir. 3-cü suala baxırıq. 20 m/s başlanğıc sürətlə şaquli yuxarı atılmış cismin sürətini 2 dəfə azaldığı hündürlüyü hesablayın. Öncə burdan V0-ı yazırıq. V0 = 20 metr bölünsün saniyə. Sürət 2 dəfə azaldığı dediyinə görə v = v0/2. Bu da bərabərdir 10 metr/saniyə. Havanın müqaviməti nəzərə alınmırsa yalnız ağırlıq təsir edir. j = 10 və h = suala. Burdakı h yer dəyişmə mənasındadır. h-ın düsturunu yazacağam. h = Deməli v kvadratı - v0-ın kvadratı bölünsün 2yə. Çə, çi çi müzur istəyirəm. Bu V kvadrat - V0 kvadratı bölünsün. Deməli 2a düsturudur. Yavaşlayan hərəkət olduğu üçün V0-la V-nin yerini dəyişirik. Və gətirib kəmiyyətləri yerinə qoysaq V0 20-dir, kvadratı 400. Çıxılsın V-miz 10-dur, kvadratı 100 bölünsün 20. 2 vur 10. 320-yə böləndə cavab olur 15 metr. Burada əslində, e, deməli, başqa bir üsulla da getmək olar görə əgər alınarsa. Çünki 20 metr/s ilə başlanıb sürətlə aşağı yuxarı atılmışdır. Cismin sürətinin 2 dəfə azaldığı hündürlüyü hesablayın. Sürət 2 dəfə azalırsa, kinetik enerji 4 dəfə azalır. Buna əsasən hündürlüyü tapmaq olar. Çünki başlanğıcda yalnız Deməli, kinetik enerji normaldı, amma sürət 2 dəfə azaldığı hündürlükdə həm kinetik, həm də potensial var. Ona görə yaza bilərəm ki, mgh bərabərdir y tam çıxılsın y kinetik tamın yerinə mv0-nın kvadratı bölü 2, ki, kinetikin yerinə isə mv0-nın kvadratı bölünsün 8. Niyə belə yazırıq? Çünki sürət 2 dəfə azalıbsa, kinetik enerji 4 dəfə azalır. Məxrəcə 4 gəlməlidir. Bunların fərqi də bizə verir m. Deməli, V0-ın kvadratı bölünsün burada ə, 8 də 400 3 V0-ın kvadratı bölünsün 8. İki tərəfdən m-ləri ixtisara aparsaq, alırıq ki, 8 jh bərabərdir 3 V0-ın kvadratı aşit aparanda 3 vurulsun V0 20-dir. kvadratı 400 bölünsün 8J, yəni 80. Sıfırlar getdi. 40-ı 8-ə böləndə 5 qalır. 3 də 5-im 15 litr. Bir üsulla da belə, yəni enerjinin saxlanma qanununu gəl yaza bilərsiniz. Bu ikinci suuldu. İkinci sulda diqqət eləyin sizə potensial enerjini necə tapdım? Tam enerjidən kinetikə çıxdım potensialın düsturu MJH, yəni elə bilincə belə bir şərt yazdım. E potensial bərabərdir E tam çıxılsın E kinetik. Tamın yerinə qoydum M V0-ın kvadratı bölük ki, 2, kinetikin yerinə isə M V0-ın kvadratı böl 8. Çünki sürət 2 dəfə azalırsa kinetik 4 dəfə azalır. Bu fərqdən aldım ki MJH = 3 M V0-ın kvadrat böl 8. Burdan 8JH = 3V0-ın kvadratı və H = 15 metr. Ya belə yazırsınız, ya da ki, deməli başlanırsa yazdığım üsulla da hesablaya bilərsiz. 4-cü sual. Cisim 5 metründən sərbəst düşür, yer səthindən 2 metründə nöqtədə cismin kinetik enerjisi həmin nöqtədə potensial enerjisindən Nəticə də fərq çoxdur. 5 metrdən sərbəst düşürsə, o zaman y tam bərabərdir. Y potensial 0, yəni başlanğıcdakı potensial enerji tamə bərabərdir. Bu da mj vurulsun 5dir. Yəni 5 mj potensial ə, tam enerjisi var. 2 metr hündürlükdə yer səthindən 2 metründə potensialı tapsaq y potensial bərabərdir mjh. Bu da bərabərdir 2 mj kinetikə tapanda ye kinetik bərabərdir y tam çıxılsın y potensial. Yəni burdan yazsam 5 mj çıxılsın 2 mj qalır 3 mj. Biz burada altından qırmızı ilə xətt çəkəcəm. Fikir veris potensial enerji 2 mj, kinetik enerji 3 mj-dir və bizdən Potensial enerjisi dinamikdən çoxdir, kinetik. Ona görə y kinetik bölünsün y potensialı tapsaq nisbətə əldəyəndə 3 MJ bölünsün 2 MJ MJ-lər gedir, cavab qalır 1.5. Yəni potensial enerjisi kinetik enerjisindən potensial enerjisindən 1.5 dəfə çoxdur. 5-ci sual Kütləsi 5 kq olan cismin koordinatın zamanla asılıq şəkildədir. Hansı zaman anında onun impulsu 50 olar? Impusun düsturunu yazanda bilirik ki, p = m v-dir və bu ifadədən v-ni tapmaq üçün törəmə alacağıq. v = x' törəməsini alanda 2 üstə gəl t, çünki 0.5 t kvadratıdır, buradan gəlir. Impulsu 50 olarsa, buradan v-ni tapanda v = p / m Yəni 50 bölünsün 5 10. Sürəti 10 olmalıydı. O zaman yazırıq 2 üstə gəl T bərabərdir 10. T də bərabərdir 8. Yəni hərəkətə başlayandan 8 saniyə sonra impulsu 50-yə bərabərdir. Impulsun düsturunu yazdık 5-ci sualda. Burdan V-ni tapdıq. V bərabərdir P böləm M 10 və sonra x-dən törəmə aldıq. Bu ifadənin törəməsi bizə verdi 2 üstə gəl 5, 2 üstə gəl t. 2 üstə gəl t-ni bərabər elədim ona. Və burdan da aldıq ki, t = 8-ə. 6-cı sual. Altını bu qrafda yazacağam ki, 7-ni öz altında həll eləyə bilək. Bu hissəni ağardım, yer qalsın. 6. Kütləsi 500 qram olan cismin hərəkət tənliyi verilmişdir. Hərişdə başlayandan nə qədər vaxt sonra cismin impulsu 20 olar? Tənlikdən görük ki, cisim sükunətdən başlayır, kütləsi 500 qramdır, yəni m = 500 qram. Mütləq şəkildə birinci çevirmə eləyirsiz. Bu 0.5 kq eləyir. Və impulsu verilib 20. Burdan öncə biz sürəti tapsaq, v = p/m impulsun düsturuna görə 20 bölünsün 0.5 cav olur 40. Yəni sürəti 40-a bərabər olmalıdır. Və burdakı hərəkət tənliyinə baxsam x bərabərdir 4 t kvadratı və bərabərdir x 3-lük bu da bərabərdir 8-dir. Sürətin iki ifadəsini bildik 40 və 8-dir. İkisini bir-birinə bərabərləşdiririk. 8-də bərabərdir 40-a d bərabərdir 5. Yəni hərəkətə başlayandan 5 saniyə sonra impulsu 20-yə çatar. 7-ci sual. Cisim şaqul olaraq yuxarı atılmışdır. 3 metr hündürlükdə cismin potensial enerjisi kinetikdən 3 dəfə çoxdur. Cisim hansı maksimal hündürliyə qalxar? Öncə maksimal hündürlükdə bilirik ki, E potensial bərabərdir E tamdır, daha doğrusu tam potensiala bərabərdir və E kinetik bərabərdir 0. Verilən şərt budur ki, 3 metründə potensial enerji kinetikdən 3 dəfə çoxdur. Öncə potensialı tapsaq, epotensial bərabərdir mjh. Kəmetləri yerinə qoysam bu 3mj kinetikdən 3 M, dəfə çox olduğuna görə ekinetik bərabərdir epotensial bölünsün 3, yəni mj. Tam enerjinin düsturunu bilirsiniz ki bu 7-ci sual. Tam enerjinin düsturu Y tam bərabərdir. Yerçinətik üstəcilə potensial. MJ-nin üzərinə 3 MJ gələndə olur 4 MJ. Tamın düsturu MJ H max bərabərdir 4 MJ. İki tərəfdən MJ-lər aparsam H max bərabərdir 4 m. Maksimal qalxma hündürlüyü 4 metrə bərabərdir. 3 metrdə isə potensial 3 MJ, kinetik isə MJ-dir. 3-cü şərtdə deyir ki, 3 dəfə azdır. 8-ci sual. Oyx oxu istiqamətində düz xətlər üzrə cismin təsirdən əvəzləyici qüvvənin proyeksiyasının zamana asılıq qrafiki verilmişdir. Uyğun düsturları yazmaqla cismin kinetik enerjisinin zamana asılıq qrafikini çəkin. Deməli, burada sükunət vəziyyətlə başlayır, V0=0-dır. Sükunətdən başlayırsa, bu yalnız hərəkət edə bilər. Üzr istirirəm, yeyinləşən hərəkət edə bilər. Amma görə burdan yazırıq ki cisim suknətdən yeyinləşən hərəkətdir. Yeyinləşən hərəkətə başlayır. Məcəbün bunu qayda olaraq yadda saxlayın. Suknətdən yalnız yeyinləşən hərəkət edə bilər və ala, ala biləcəyik sürəti yazsaq, bilirsiniz ki, v = v0 + at-dir. v0 0 olduğu üçün buradan v = at. Yəni sürət zamandan xətt aslıdır. Və kinetik enerjinin zamandan aslığını istəyir. Kinetik enerjinin düsturunu yazsaq, ekinetik = m v kvadratı bölünsün 2-dir. Kəmiyyətləri yerinə qoysaq, m a kvadratı t kvadratı böl 2. İfadədən görürük ki, kinetik enerji zamandan kvadratik asılıdır. Yəkinetik e evdən kvadratik düz asılıdır. Sükunətdən başladığına görə yalnız yeyinləşən hərəkət edə bilər və burada v = v0 + at-dən v0-nü nəzərə almıram, çünki başlanğıc sürət 0-dır, v = at. Sonra da kinetikin düsturundadır. Burda V-nin yerinə AT qoyanda olur M a kvadrati T kvadrati bölünsün 2. 9-cu sual. Deməli şərt belədir. Düz xəttlər çəkilən cismin koordinatın zamanla sı grafiki verilib. Cismin kütləsi 4 kq olarsa onun impulsun modulunu hesablayın. Impulsun düsturunu yuxarıdan yazıram. P = mV-dir. Kütlə var. Deməli öncə V-ni tapmalıyıq. V-nin koordinatla tənliyini yazsaq x - x0 / t1. Kəmetləri yerinə yazsam 9 - 3 / 3 6-nı 3-ə böləndə 2. Və mv düsturunda kütlə 4 kq-dır. 4-ü 2-yə vururuq. Cavab olur 8 kq * m / s. Öncə sürətin tənliyindən, sürətin düsturundan. Burada x0 3 başlanğıc koordinat, x 9-dur k də 3'dür. İstifadə elədik. Sürəti tapdıq, sonra p = mv ilə impuls hesabladıq. Daha bir bənzər sual, 10-cu sualdır. Burada da deməli düz xəttli hərəkət edən cismin koordinatın zamanlaqlığı verilib, eyni şeydir. Kütlə 6 kq-dır. Impulsun modulunu tapın. Modul olduğuna görə, deməli mənfini nəzərə almayacağın. Əslində v-ni tapanda v = x - x0 / t-dir. Yəni 10 - 30 / 5 sürət olur -4. X oxunun əksinədir. Amma impulsun modulu dediyinə görə burada p = modulda mv o da 6 * 4 və yoxdur -4 heç bir fərqi yoxdur, olur 24. Yenə öncə koordinatın tənliyindən burada x0 burdadır, x burdadır, istifadə elədik. Sürəti tapdıq sonra yerinə qoyub impuls hesablayırıq. 11. Düz xəttlər keçidə cismin koordinatının zamana xas qrafiki verilib. Cismin kütləsi 6 kq olarsa onun kinetik enerjisini hesablayın. Yenə başlanğıcda biz kinetik enerjini axtarıqsa, kinetik enerjinin düsturunu yazsaq, K = m v kvadratı bölü 2. m var, v-ni tapmaq üçün x - x0 / t düsturunu işlədirik. Kəmiyyətləri yerinə yazsam 4 - 12 / 4 sürət olur mənfi 2. Yəni x oxunun əksinə 2 metr/sürətlə hərəkət edir. Gətirib kəmiyyətləri yerinə qoysam kütlə 6 kq-dır. 6 * (-2) kvadrat 4 / 2 24-ü 2-yə bölürük. Cavab 12 cavab. 12-ci sual. Rəxsdərlərlə cismin koordinatının zamanla sıq qrafik verilib. Cismin kütləsi 8 olarsa kinetik enerjisini tapın. Yenə kinetikin düsturunu yazsaq, başlanğıcdan y kinetik bərabərdir. IM o V kvadratının bölünsün 2. Birinci işimiz V-ni tapmaqdır. V bərabərdir x - x0 bölünsün t, yəni 18 - 6 / 4. 13-ü 4-ə böləndə 3, sürət 3-dür. Kəmiyyətləri yerinə qoysaq 8 * 3-ün kvadratı / 2. Yəni 8 * 9 = 72, 2-yə böləndə 36 cavab. 13-cü sual. Suallar asan suallar olmadığından üzərində əlavə izahat. Yəni ehtiyat tuturam sinçp bir düsturudur, sürətin düsturudur, kornadtan istifadə edib sonra da kinetik düsturunda yerinə yazıb hesablayırsınız. Kütləsi 2 kq və kütləsi 2 kq kütləli cisim sükunətdəki 3 kq kütləli cisimlə mütləq qeyri-rastlıq toqquşmasında itirilən kinetik enerjinin, tam mexaniki enerjinin hansı səviyyədə olduğunu hesablayın. Burada onder 13-ün həllini əvvəldə geniş şəkildə vermişdim. Köhnə toplu sualdır. Burada da daha geniş şəkildə 13-ü izah edəcəm. Öncə şəklin çəkək. Bizə deyir kütləsi 2 kq olan cisim, yəni tukunətli olan 3 kq kütləli cisimlə mütləq qeyrilastiki toqquşur. 1-ci məsələ mütləq qeyrilastiki toqquşmada impulsun saxlanma qanunu ödənilir, amma enerjinin saxlanma qanunu ödənilmir. Bizə deyir ki, itirilən toqquşmada itirilən kinetik enerji, tam mexaniki enerji hansı hissəsə olduğunu hesablayıb. Bunu tapmaq üçün əsəsdə rahat bir qayda var, sonda o qaydanı deyəcəm, amma burada öncə digər üsullarla, yəni daha geniş üsullarla həll edək. Təsəvvür edin, bu 2 kq kütləli cisimdir. Sürəti V-dir, bilmirik, sadəcə bir kəmiyyət olaraq qoyuram yerinə. Burada 3 kq kütləli cisimlə mütləq qeyrlastığı toqquşur. Mütlək irlaqsı toquşmanın fərqi odur ki, toquşmandan sonra ikisi bir yerdə qalır. Və V1 sürəti nədir? Toquşmandan sonraki V1 sürətini tapsaq, buradan V1 bərabərdir M1 V1 1 saniyə. Burada V1 yazmayım da qarışasaq bu şəkildə. V S yazaram, son sürətdir. Yəni toquşmandan sonraki sürətdir. V eşittir M1 V1 bölünsün M1 üstəcə M2. Kəmiyyətləri yerinə qoysaq, M1-in yerinə 2, V1-in yerinə V, məxrəcə isə 2-nin üstə 3 gəldik, 5. Yəni 5/2 0.4 V. Son sürət bu qədərdir. İtirilən enerjini tapmaq üçün burdan E itirilən yazıram. E itirilən bərabərdir Y başlanğıc çıxılsın e son. Yəni başlanğıcdakı enerjidən sondakı enerjini çıxmalıyıq. Başlanğıcda kinetik enerjiyə malik olan yalnız birincidir. Ona görə də e başlanğıc bərabərdir m1 v1 kvadratı böl 2. Kəmiyyətləri yerinə qoysaq 2 vurulsun v kvadratı böl 2, bu da verir v kvadratı. Sondakı enerjini tapsaq, yəni e kinetik sonu tapsam, bu isə m1 üstəgəl m2 çünki ikisi bir yerdə də artıq vurulsun v sonun kvadratı bölü 2dir. İkinci halda, yəni sonda ikisi bir yerdə olduğuna görə kütlələri nəzərə almalıyıq. İkisi bir yerdədik, yəni 5 kq-dır. 5 vurulsun 0.4-ün kvadratı 0.16 v kvadratı bölünsün 2. 5i 0.16-ya vuran da bu verir 0.8, 2-yə böləndə 0.4 v kvadratı. Deməli, başlanğıcdakı enerji v kvadratıdır, sondakı enerji 0.4v kvadratıdır. Bu düsturdan istifadə edib itirlərini tapsam, o zaman y itirilən bərabərdir v kvadratı çıxılsın 0.4v kvadratı, yəni 0.6v kvadratı. İtirilən enerjini nə istəsəydik, bu düsturla taplardı, yəni 0.6v kvadratı. Sürəti bilsəydiniz daha rahat şəkildə yerinə qoyub hesablayardıq. Amma bizdən lazım olan nisbət olduğuna görə, çünki deyir ki, itirilən enerji bir cəsaniyə başlanacaq qayıdım. Şərtdə deyir ki, itirilən enerji tam enerjinin hansı hissəsi olduğunu müəyyən edin. Yəni yitirlərin burdan yitirilən bölünsün y təbı tapsaq, nisbət bizə 0.6 V kvadratı bölünsün V kvadratı sorub 0.6 və yaxud 5də 3 hissəsidir. Bunu tapmaq üçün rahat qayda belədir. Deməli m2 bölünsün m1 üstəgəl m2 hissəsi itirilir. m3 olan sukünətdə olandır və m1 üstə dedim ki də 5 kqdır. Fikir verirsiniz m2 3dür. 3 bölünsün 5-i itirilib. 2 bölünsün 5-i isə qalır. Burda itirilən enerji tapmaq üçün öncə deməli başlanğıcdakı kinetik enerjini tapdıq. Başlanğıcda yalnız birinci kinetik enerji mali idi, digəri sükunətdədir, o da V kvadratıdır. Toqquşandan sonraki kinetik enerjini tapmaq üçün öncə son sürəti tapdıq bu düsturla. Son sürəti yerinə qoyduq və 5-ə vurduq, çünki ikisi bir yerdədir. Sondakı kinetik oldu 0.4 V kvadrat. Bu sonda çiçək enerjini poqrafanda tapmışam. Elə bilin ki V kvadratı idi 0.4 V kvadratına gəlib, azalan hissə 0.6-dır itirilib. İtirilənin də tamam nisbətini istəyirdi. 0.6 V kvadratını bölürük V kvadratına. Cavab olur ya 0.6 ya da 5/3. Gəldik 14-cu suala. 14-cu sual əslində köhnə toplu suallardan biridir. Şərt belədir. 5m və m kütləli Ova bəj cisimləri uyğun olaraq radiusu R er və 3R er olan çəvrələr üzrə eyni periodlarla çəkir. Bu cisimlərin impulslar nisbətini müəyyən edir. Eyni periodlarla çəkir deyilir, yəni TA = TB-dir. Periodlar bərabərdirsə, omega A bərabərdir, = omega B deyirik. Bucaq sürətləri də bərabərdir. Və bizdən PA bölünsün PB-ni istəyir. Bu ifadəni belə yazacağın: MA VA bölünsün MB VB Ciddi hərəkətdə omegaları nedirsə v = omega rn yazsaq A-ya qədər məsafə r idi, B-yə qədər məsafə 3r idi. Ona görə yuxarıda MA-nın yerinə A cisminin kütləsi 5m dik yazırıq 5m vurulsun, VA-nın yerinə omega vurulsun r, MB-nin yerinə m, VB-nin yerinə omega vurulsun 3r. Çünki B-nin radiusu 3r idi. Omegaları ixtisar gedir r irəli ixtiyar gedir, m-lər gedir, cavab qalır 5 bölünsün 3. Yəni a-nın impulsunun b-nin impulsuna nisbəti 5 bölünsün 3'dür. Bu 14-cü sualda həm ə, deməli sürətləri nəzərə aldıq, çünki radiusu 3 dəfə çox olan sürət də çoxdur. Kütlələr də sualın özündə verilib. Və sürətin yerinə omega r qoymuşam. v = omega r düsturundan. 15-ci sual. 2A və B cisimləri uyğun olaraq R və 2R radiuslu çevrələrzə eyni tezliklə gəlirlər. Eyni tezlik dediyinə görə, yəni nA = nB-dir. Burdan yaza bilərik ki, ya bu düsturla da yaza bilərik. V = 2πRn. Yəni V R-dən 2 dəfə asladım. Və bizdən PA/PB-ni verib MA/MB-ni istəyir. PA bölünsün PB-ni yenə bayaqçı üsul ilə yazırıq. MA VA bölünsün MB VB. Bu da biraz açıq şəkildə yazsaq MA vurulsun VA-nın yerinə R vurulsun omega MB burada MB burada VB-nin yerinə isə 2R vurulsun omega bərabərdir 4-ə. Şərtdə verilib özüki nisbəti 4. -dür. Bu ifadələrdən omegaları ixtisar aparsaq, r-ləri ixtisar aparsaq, alırıq ki, MA bölünsün 2 MB bərabərdir 4-ə və bu ifadədən görünür ki MA bölünsün MB bərabərdir 8-ə. MA bölünsün MB bərabərdir 8. Tezliklər eyni olduğuna görə sürəti radiusdan düz aslı götürdüm və V-nin yerinə burada omega R, VB-nin yerinə isə omega vurulsun 2R yazdım. Nisbət 4-dür. Bu nisbətdən alırıq ki, kütlə deməli kütlələr 8. Kütlələrin nisbəti 8-ə bərabərdir. Yerə könə toplanının maraqlı suallarından biridir. 16-cı sual, 16-cı sualın da deməli e, geniş şəkildə izahı vermişdi. Üfüqi amansat üzərində yerləşən iki cisim sıxılmış yay ilə bir-birinə bağlanmışdır. M2 = 5m1-dir. Yay deformasiya olunmamış halda M2 kütləli cismin kinetik enerjisi 10 J olmuşdursa, sıxılmış yayın potensial enerjisini hesablayın. Birincisi burada enerjinin saxlanma qanununu nəzərə alsaq, yəni 2 dənə 1 m1 və m2 sıxılmış yayla bir-birinə bağlanıb. Burda yay müəyyən bir potensial enerjiyə malikdir. Əgər enerji itkisi nəzərə alınmırsa, yaza bilərik ki, E potensial bərabərdir E kinetik 1 üsləc E kinetik 2-yə. Yəni enerji itkisi nəzərə alınmadığına görə yayın potensial enerjisi cisimlərin kinetik enerjilərinin cəminə bərabərdir kinetik enerjinin düsturunu bilirsiniz MV kvadratı bölünsün 2-dir. Və burada suknətdən başladığına görə təsirə ki istərsəyə bərabərdir. Yəni eyni təsirə məruz qalacaqlar. Ona görə təcil kütlədən, yəni küvvələr eyni olduğuna görə təcil kütlədən tərs asılıdır. Biz burada qaza bilərik ki F1 = F2-yə, yəni bunu italiyan qüvvə F1 qüvvəsi, bunu italiyan qüvvə F2-yə bərabərdir və a-nı tapanda a=f/m. Burdan nə alırıq? a1=5a2-yə. Niyə bunlardan istifadə edirik? Sürətləri müqayisə etmək üçün. Çünki sükunətdən başladığı üçün v=at-dir. Burdan alırıq ki, v1=5v2-yə. Yəni kütləsi az olan birincinin sürəti ikincidən 5 dəfə çoxdur. Əgər deyirsə ki, yay deformasiyası olmamış vəziyyətdə qayıdanda ikincinin kinetik enerjisi 10dursa, birincinin kinetik enerjisini tap. Onu da gətirib E1-in düstur, E2-nin düsturunu yazsam, E2 = 5m v2-nin kvadratı bölü 2. Bu bərabərdir 10. -dur. Birincinin kinetikini tapsam, burda isə m vurulsun 5v-nin kvadratı, çünki 5 dəfə sürəti çoxdur. 25v2-nin kvadratı /2. Bu da bərabərdir. Fikir verirsiniz yuxarı 5 gəlib, yəni 5 E1-dir. Üzür istirəm, E2-dir. 5i də 2-yə, 5i də 10-a vura da cavab olur 50. Bəlkə bu axırıncı hissə biraz qarışıq oldu sizin üçün, üzərindən bir də gedirəm. Birincinin kinetik enerji düsturunu yazanda E1 bərabərdir m V1-in kvadratı / 2. Niyə m yazıram? Burasında m1 də qoya bilərəm, heç bir fərqi yoxdur. Çünki M2 beş dəfə çoxuydu. M2-nin yerinə 5M qoymuşamsa, bura M qoysaq yetərdir. Və V1-in yerinə 5V2 yazanda 5V2-nin kvadratı 25V2 kvadrat eləyir. Yəni M vurulsun 25V2-nin kvadratı bölü 2. Müqayisələrinə görək ki, burada 25-dir, burada 5-dir. Yəni birinciyin kinetiki ikincidən 5 dəfə çoxdur. İkinci 10dusa, birinci olacaq 50. Ən sonda da başdakı düstura qayıdırıq. Yayın potensial enerjisi kinetik enerjilərin cəminə bərabərdir. 10 üstdə 50 cavab olur 60. Yəni deformasiya olunmamış yayın potensial enerjisi bunların kinetik enerjiləri cəminə bərabərdir. Birincinin kinetiki ikincidən 5 dəfə çox oldu. Səbəb də odur ki, kütləsi az olduğuna görə aldığı təcil çoxdur. Təcili çoxdusa sürəti də çox olur buğun kütləsin m bunun kütləsin 5m götürdüm. Sürətləri impulsun saxlanmasına da getsək, sürətlərə baxsaq, bunun sürəti vdirsə, bunun sürəti 5vdir. Impulsun saxlama qanununa dənməlidir. Başlanğıcda 0dır, sonra da 0 olmalıdır. Bu ifadədən də kinetikləri müqayisə edəndə yenə bir baxırıq ki, birinciyin kinetiki ikincidən 5 dəfə çoxdur. Ona görə bir ikinci 10dusa, birinci olur 50. Və ən sonunda 50 ilə Onu topluyuruq, cavab olur 60. 17-ci sual. Deməli, 17-ci sualda şərt belədir ki, düzxətlər əcdən kütləsi 4 kq olan cisma təsirdən qüvvənin zamandan asılı qrafiki verilmişdir. Cismin başlanğıc sürəti 0-dır. 6-cı saniyəyə sonunda onun sürətini hesablayın. Birincisi bu 17 tipli sualları həll etmək üçün bir şey nəzərə almalıyıq ki, F-in T-dən asılıq qrafikində fiqurun sahəsi impuls dəyişməsinə bərabərdir. Yəni delta P bərabərdir burada FT bölünsün 2-yə. Kəmetləri yerinə yaysaq 12 vurulsun 6/2 bu da verir 36. Impuls dəyişməsi 36-dır. Və başlanğıc sürəti 0 olduğuna görə burdan delta P elə bərabərdir mV-yə bu bərabərdir 36 v-ni tapsaq 36 bölünsün 4 cavab olur 9 normalda biz delta p = ft yazırıq yəni impuls dəyişməsi güv impulsuna bərabərdir sadəcə burada başlanğıc sıfır olduğuna görə elə impuls dəyişməsi son impulsu verir 18-ci sual Kütləsi düz xətlər çidan cisma təsir edən qüvvənin zamanlaçlığı verilmişdir. Cismin başlanğıc sürəti 0, 8-ci saniyənin sonunda sürəti 4-dür. Cismin kütləsini hesablayın. Yenə başlanğıc sürət 0-dır. Burada impuls dəyişməsin ifadəsindən istifadə eləsək, yəni delta P = m v-yə, bu da bərabərdir F tə / 2. Qüvvrün sayəsini tapırıq. 10 * 8/3 olur 40. Bu ifadeden demeli M'i tapsam M beraberdir 40 bölünsün V yani 4 hesap olur 10 metre bölünsün saniye. Yine V sıfır sıfır olduğuna göre delta P'ni ile M'ye beraber ilerliyor. 19 Düz xətt üzrə hərəkət edən cismin impulsun zamana xaslıq qrafiki göstərilmişdir. Uyğun düsturlar yazmaqla cismin getdiyi yolun zamana xaslıq qrafikini çəkin. Öncə qrafika baxırıq. Impuls 0-dan başlayır. Burdan yazırıq ki, cisim sükunətdən hərəkətə başlayıb. Cisim sükunətdən hərəkətə başlayıb və sükunətdən yalnız yeyinləşə bilər. yalnız yeyinləşə hərəkət edə bilər. Impulsun zamanla aslığına baxsaz, burada xətt aslıq verib, yəni düz aslıq verib. Impulsun düsturunu yazsaq, p = m v-dir və burada xətt aslıqda v = at-ni nəzərə alsaq, düstur olacaq m at bərabər yeyinəşən hərəkətdir və təcil də sabitdir. Təcilin sabitliyi əslində burada qüvvənin sabitliyi ilə də görə bilərik. Bərabər yeyinəşəndə S-in düsturu yasılanda S = aT^2/2-dir. Sükunətdən başladığı üçün belə olduqda S-in T-dən asılığı olur kvadratik düz. Yenə qeyd edirəm, sükunətdən başladığı üçün yalnız yeyinəşə bilər. Yeyinəşən hərəkətdə də qrafik bu şəkildədir. 20-ci sual. Hansal da cismin impulsu azalar, yerə nəzərən potensial enerji isə sabit qalar? <coughs> Bu çox e, deməli asan, amma biraz da e, sizin üçün yaxşı sualdır ki, bunu bir əlavə bir düşünəsiz. Potensial enerjinin düsturunu xatırlasaq, E potensial bərabərdir mgh-dir. Potensialın sabit qalması üçün h, -h bərabərli konstant olmalıdır, yəni hündürlük dəyişməməlidir amma impuls azalırsa deməli sürət azalmalıdır. Onda yazmalıyıq ki, cisim üfüqi yolda yavaşlayan hərəkət etdikdə üfüqi yolda yavaşlayan hərəkət etdikdə impuls azalır potensial enerji isə sabit qalır. Eyni şeyi, məsələn, topluda suallar olacaq, səfli nömsə situasiya sualı idi. Məsələn, avtomobil üfüq yolda tormozlanır. Tormoz müddətində hansı enerji çevirmələri baş verir? Tormoz müddətində Potensial enerji sabit qalır, çünki hündürlük dəyişmir. Kinetik enerji azalır, tam enerji azalır və daxili enerji artır. Çünki tam enerji daxili enerjiə çevrilir. Burda isə sual belə idi: Hansı halda cismin impulsu azalır, yerinə görə potensial enerji sabit qalır? Cavab: Cisim üfüqi yolda yavaşlanərək hərəkət etdikdə, yəni tormozlandıqda, deməli impulsu azalır çünki sürət azalır. Impulsun düsturu p bərabərdir mvdir. Yəni v azaldığı üçün yavaşlayanda impuls azalır. Hündürlük dəyişmədiyi üçün potensial enerji dəyişmir. Çünki potensialın düsturu yuxarıda yazmışam, mjhdir. 21-ci sual. Deməli, şaquli hərəkət edən cismin kinetik enerjisinin Potensial enerjidan asılıq qrafiki verilmişdir. Cismin maksimal qalxma hündürlüyü hündürlüyünün A nöqtəsinə ol, uyğun hündürliyə nisbətini hesablayın. Öncə bu qrafikdə potensialın maksimum qiymətinə baxırıq. Bu tam enerjidir. Yəni kənardan qeyd etməliyik ki, Ye tam bərabərdir. Ye potensial maks bu da bərabərdir 32-yə. A nöqtəsində kinetik enerjiyə baxırıq. Burdan Ye kinetik bərabərdir 24'dür. Belə olduqda E potensialı tapsaq A nöqtəsində bu da bərabərdir E tam çıxılsın keçinitik, yəni 32 çıxılsın 24 cavab olur 8. Tam enerji 32, A nöqtəsindəki potensial enerji isə 8'dir. Və hündürlüklər nisbətini istəyir. Deyər maksimal qalxma hündürlüyünün H maks-ın A nöqtəsindəki hündürliyə nisbətini hesablayın. Bunu tapmaq üçün yazacağın y tam bölünsün y potensial. Çünki tamın enerjisi, tamın düsturu mj h max. A nöqtəsindəsiz isə mj hdir. Bu ikisini aparanda görürük ki h max bölünsün h bərabərdir y tam bölə y potensial. Tamın yerinə 32, potensialın yerinə 8 yazırıq. Nisbət olur 4. Deməli 21-ci sualda öncə qrafika əsasən tam enerjini götürdük. Tam enerji 32-dir. Sonra 32-dən 24-ün, yəni tamdan kiçikə çıxdıq. Potensialı tapdıq və düstur olaraq əlaqələndirdik ki, tam bölünsün potensial elə Hmax bölək H-dir. Nisbət də olur 4. 22. Və bu bölmənin son sualı. Kütləsi 2 kq olan cisma təsir edən əvəzləyici qüvvənin proyeksiyası 10 açıq qrafik verilmişdir. 4-cü saniyənin sonunda cismin kinetik enerjisini hesablayırıq. V0 = 0, 0-a. Kinetik enerjinin düsturunu yazıram. Ye kinetik bərabərdir m V kvadratı bölünsün 2-dir. Kütlə verilib, bizə əncə deməli sürəti tapmalıyıq. V0 0 olanda V = AT və A da bərabərdir F bölünsün m-dir. Newtonun 2-ci qanununa görə. 2 bölək 2 bərabərdir 1. 4-cü saniyənin sonu dediyinə görə burdan 1 vurulsun 4 bərabərdir 4. Sürəti 4'dür. Kəmiyyətləri yerinə qoysaq 2 vurulsun 4-ün kvadratı böl 2 cavab olur 16 cavab. Yəni sual bir neçə mərhələlidir. 1-ci mərhələdə a = f/m-n təcilini tapdıq. 2-ci mərhələdə v = at ilə sürəti hesabladıq, çünki v0 0'dır və at ilə tapılır. 3-cü mərhələdə isə mv kvadrat böl 2-dən kinetik enerjini hesabladıq. Yenə də qeyd edirəm ki, bu impuls enerjisi mövzunun son sualı idi. Əgər qapalların çərçivəsində fərqli tipli suallar varsa, çətinlik çəkdiyiniz suallar varsa, qeyd edə bilərsiniz, onları ayrıca tək video şəklində izah edərəm. Hər birinizə uğurlar arzu edirəm. Yenə də xatırladıram, əgər ə, videoların sizə faydası olursa, videoları bəyənməyi, kanala abunə olmağı Həmçinin videolardan vaxtında xəbər tutmaq üçün bildirimləri açmağı unutmayın. Hər birinizə uğurlar. Sağ olun. Növbəti videolarda görüşənə qədər.